Bizə kitablarda öyrədilən ingilis dili bir ingilisin gündəlik həyatda danışdığı ingilisdirmi? Bu sualın cavabını məs 5-ci mövzumuzda biləcəyik. Xatırlayıram təxmini 9 il öncə mən ilk dəfə İngiltərə gedəndə o vaxta qədər mən artıq ingilis dilini əla şəkildə bildiyimi deyirdim. Əslində bunun üçün səbəblərim də vardı. Məsəl üçün universitetdə 5 il ingilisdə təhsil almışdım. Bundan əlavə IELTS və TOEFL-dan da kifayət qədər yüksək balım var idi. Lakin İngiltərə getdikdiksə London şəhərində yerli Londonlularla danışanda iç gündən çox qəribə bir situasiya ilə, hətta üzücü bir situasiya ilə üzləşə qaldım. Mənim istəkləri başa düşmürdüm. Mən danışanda isə onlar çox qəribə baxışla mənə baxırlardı. Və günlər həftələr keçdikcə bu qarma-qarışıqlıq daha da, necə deyirlər, mənim üçün mürəkkəbləşdi. Və həmin dövrlərdə mənim bir müəllimim vardı. Bir dəfə ona yaxınlaşdım, dedim ki, nə baş verir? Niyə mən sizi başa düşmürəm? və mən danışanda da siz məni rahatlıqla anlamırsınız. Axı mənim danışdığım ingilis dili deyilmi? O məni soruşdu ki, sən ölkəndə olarkən ingilsinlə şəkil öyrənmisən. Və təbii ki mən də bu günləri kurslarda bu sizə təqdim olunan dəstlikləri göstərdim. Adları nə çəkə bilərəm? English File, Cutting Edge, Speak Out və side by side zətnam səyinidir. Bunlarla öyrənmişəm dedim təbii ki. Və onun cavabı çox maraqlı oldu. Dedi ki, Orxan, bunlar akademik ingiliscədir. Yəni kitab dilidir. Yəni rəsmi dildir. Real İngilizce ise yani hansı ki bizim danıştığımız o kitaplarda olmaz. Onu sen yalnızca yerli bir Britanyalıya, bir Amerikalıya, bir Kanadalıya yani ana dil İngilizce olan insana dinlemeşle yerlenebilirsin. İşünə bu mənə çox qəribə gəldi və mənə dedim ki, mən nəyə bilərəm? Artıq gecə deyilmi? Dedi, "Yox, get uşaq nağıllarından başla." Təbii ki, birincə skeptik yanaşdım, şübhəli baxdım, dedim, bu nə danışır? Düşündüm ki, bəlkə mənim qrammatik biliklərim zəifdir. Ona görə mən yaxşı danışmıram. Sonra bəki dedi, "Mənim söz ehtiyatım yaşsam, baxdım ki, mənimlə bərabər ingilis dərəcələri məndən qat-qat zəyif olan bir Koreyalı 4 ayın içərisində ümumiyyətlə ingilisini bilməyən bir Korey 4 ayın içərisində elə orada ingilisini dinləməyə öyrəndi ki, mən onu öz ölkəmdə 7 il edə bilmirdim. Sonradan artı və başladım dinləməyə. Dinləyəndən sonra bütün insan şeyəqətlər mənə acəh oldu. Cəmi 6 ay içərisində mən artıq elə ingiliscə danışırdım ki, özüm belə təəccüblənirdim. Bu cümlələr mənim ağzımdan necə çıxır? Mənim beynimdə necə formalaşır? Həqiqətən çox sehirli bir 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 məsələ idi sanki. Və sonradan bunu davam etdikcə mən özüm də artıq sizə 3-cü videoda dediyim kimi Dr. Steven Krashen-in insan Normal ingilis dili və ya hər hansısa biri ilə danışmaq istəyirsə, o mütləq şəkildə dinləmə etməsi lazımdır. Yoldaşlar, ona görə də baxın, bu gün bizə dərsliklərdə üstə keçirilən ingilisdir. Birinci o qrammatika əsaslıdır. O akademik dildə yazılıb. Yəni o dil bir Netflix-i açıb kinoya baxarsan qarşılaşacağınız dil deyil. Mən demirəm ki, onu öyrənməyin. Əgər siz bir xarici universitetdə oxuyacaqsınızsa, sizə IELTS ballı lazımdırsa, bəli, gedin, alın, oxuyun, amma düşünməyin ki, o sizi bax bu kimi ölkələrdə yaşamağa imkan verəcək. Sizə çox çətin olacaq. Ona görə də baxın, bu gün kitab ingicisini keçsəniz belə bütün digər vaxtınızdan istifadə edərək evdə, gəzəndə, maşında, yeyəndə, uzananda dərfasəsindən atın qulağınıza bol-bol yerli, yəni doğma dili, necə deyirlər, native dili ingiliscə olanları dinliyin və yalnız o vaxtı sizin danışıq və dinləmə qabiliyyətinizdə mükəmməl şəkildə inkişaf eləyəcək. Bu gün də çox faydalı oldu. Son mövzumuzda, 6-cı mövzumuzda isə mən gənc öyrənməsinin psixoloji tərəfləri barədə sizlərə danışacağam. Hər birinizə ular. Self Study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.